ağız gəpim var, kulaq səliklər. 8-də tuğudum, 8 balanın anası mən. Ondan uçub getdi, alanı getdi. Qayan xütkələrə yürübdü yanımda. Rəsiyyə çəkcələrdən heç kəndə dərəyi yox. Nəmə yomanda aqıl şərikim. Bitti rahim diye oğlumla aldım da. O Moki diyen katta kızım var. İçemez iki tez sığınan daha var onunla. İki tez sığınan da. Hübbimi